İsrail-Fələstin arasında yaşananlar ilə əlaqədar bölgəyə koalisiya qüvvələri yerləşdirilə bilər. Bu barədə Türkiyənin Yeni Şəfəq qəzeti məlumat yayıb. Qəzet qeyd edib ki, mütəxəssislərin fikrincə Fələstinin müdafiəsi üçün Türkiyənin təklifi məntiqlidir. Belə ki, Türkiyə, İran, Qətər, Malaziya və Pakistan kimi müsəlman ölkələrinin orduları İordaniya və Livana yerləşdirilə bilər. Bu koalisiya qüvvələrinin Fələstin və müqəddəs yerləri qoruya biləcəyi vurğulanıb. Bildirilib ki, bunun üçün BMT Təhlükəsizlik Şurasının təsdiqi lazımdır. Bir veto qərarı isə bu koalisiya qüvvələrinin qarşısını ala bilər. Qeyd edək ki, ABŞ İsrail-Fələstin münaqişəsi ilə bağlı qətnamənin qəbul olunmasına BMT Təhlükəsizlik Şurasında veto qoyub.